Sabunçu rayonunda görülən tədbirlər nəticəsində son 5 ayda mindən çox sudan qanunsuz istifadə hal aşkarlanıb və qanunvericiliyin tələblərinə uyğun tədbirlər görülüb. Rayon ərazisində aparılan nəzarət tədbirləri çərçivəsində sahibkarlıq subyektləri və vətəndaşlar tərəfindən su təchizatlı sistemlərinə qeyri-qanuni müdaxilə etməklə sudan qanunsuz istifadə halları müəyyən edilib. Belə hallara əsasən su sərfiyyatı böyük olan obyektlərdə, beton zavodda, idman komplekslərində, kafe və restoranlarda, avtoyuma və ət kəsimi məntəqələrində rast gəlinir. Rayonun sütçülük safxozu adlanan ərazidə fəaliyyət göstərən beton zavodun su təchizatı sisteminə baxış keçirilən zaman məlum olub ki, sahibkar tərəfindən yaxınlıqdan keçən su xəttinə öz başına qoşulma edilib. 10 dəqiqənin içində bunlar təqribən 1 kuba qədər su işlətdilər. Hal-hazırda da sağac işlək vəziyyətdədir. Demək bu xətt daim bağlı saxlanılır, sağacdan istifadə halı yoxdur. Əlavə xətt açılır. Demək birləşmənin aşağı hissəsində tranik vasitəsilə bu əlavə xətti bərabərdə 20 mm çəkilib birbaşa su anbarına gedir. Su xətti tərəfimizdən dayandırılacaq, abonentə dəymiş ziyan hesablanıb, tam şəkildə ödənildikdən sonra xətti bərpa olunacaqdır. Dəymiş ziyan hesablandı, 250 manat dəymiş ziyan vətəndaş tərəfindən onlayn ödənildi. Sudan qanunsuz istifadə hallarına əhali qrupu abunəçilərində də rast gəlinib. Sabunçu rayonu Bakıxanov qəsəbəsi Leyla Məmmədbəyeva küçəsində bəzi fərdi həyət evlərində sayğacdan kənar su xətti aşkarlanıb. Qeyd edək ki, texniki imkanlar nəzərə alınmadan su təchizatı sistemlərinə öz başına qoşulma halları israfçılıq və etkilərlə yanaşı yaşayış məntəqələrinin içməli su təchizatının dayanıqlığını pozur və bəzi abonentlərin su təminatını pisləşdirir.